Biriniz de sual vermeye var mı komşum? Neyle bağlı yarışmıştınız? Torpağımızdan bağlı, neden bağlı yaşadık? Ne baş verdi? Ona ağlayan da orada elə bilə ben var yoxumu söylər, heç sənə var da. Ne baş verdi xan? Bizi sağırlar, necə gidiyorsun? Deyilir ona yaxşı. Hörmətli izləyicilər, hal-hazırda Bakıda Əzbər heykəli deyilən ərazidəyik. Nisbi sakitçilikdir. Bugün gecə saatlarında bildiyiniz kimi Bakıda müxtəlif kəndlərindən, qəsəbələrindən minlərlə insan deməli, Şəhidlər Xiyabanına toplandı. Şəhidlər Xiyabanına toplandı. Bilməyən var hafta varsa Ərazidə hal-hazırda Daxili İşlər Nazirliyinin canlı və texniki qüvvəsi xeyli sayda var. Danışmaq istəyirsən? Danışmaq istəyirsən? Qarabağ. Qarabağ bizimdir. Bizim o vətən. Saat öncə əraziyə yeridilmiş texnikadır. Polisin texnikası su şırnaqlarıdır. Come on, come on.
Qardaş, nə ilə bağlı yığışmışdınız gecə bura? Azərbaycan ordusuna dəstək ilə bağlı. Nəticə? Dəstək olduq, ən azı əskərlər bizi yəqin izləyəcəklər, görəcəklər ki, Gəncə əhali onlara dəstəkdir, onlarındadır, onların yanındadır. Bəs niyə davam etməlidir sizcə bu yürüşlər? Çünki vətəndaşlardan bəziləri özlərini ayaq aşağı aparmadılar, davranış qaydalarını riayət eləmədilər. Bunlar da ki, polisin qəzəbinə səbəb oldu. Polis zorakılığına rastlaşdı, rastlaşan gördünüz mü? Xeyr, polis zorakılığı yox, sadəcə polis xəbərdarlıq edirdi ki, dağılışsınlar. Yəni, bəs qədər aksiya keçirildi, görüntülər çəkildi. Yəqin ki, Ermənistan olan edici yəni, Azərbaycan bu qədər gənci bir oldu bu gündə. Davam etdirmək istəyirsiniz mi? Yəni, davam Azərbaycan ordusuna dəstəklə bağlı, bəli, davam etdirmək istəyirəm. Nə ilə bağlı yığışmışsınız bu gün? Nə baş verdi? Şəhidlərlə bağlı. Nə baş verdi? Fikrimizi bildirdi, indi aksiya dağıldı, çıxıb evimizə gedirik. Ümumiyyətlə, polis zorakılığını... Mən görməmişəm. Siz aksiyanın dağıdılmasını qəbul edirsiniz mi? Yəni, dağıdılmalıdır mı? Məncə, yox, dağıdılmamalıdır, amma ki, dağıdıldı, yəni ki, belə deyil, toqquşma olmadı. Bir vətəndaş kimi, baxın, sərhəddə cəbhədə baş verən hadisələr münasibətiniz necədir? Necə, mən bura gəlmişdim ki, könüllü getmək üçün, yəni ki, yəni biz polisə belə deyək, qarşı çıxmırıq, nə də dövlətə qarşı çıxmırıq. Sadəcə o, biz könüllü getmək istəyirik ki, ən azından orada əskərimizə, xalqımıza dəstək olardı. Çünki bir var ki, orada 500 dənə əskər görürlər, bir var orada 5000, 10000, 15000 əskər görür, məsəl üçün. O niyyətlə, yəni ki, biz gəlmişik bura, yəni ki, sakit aksiyamızı gəldik, keçirdik, indi də gedirik. Nəylə bağlı yığışmışsınız bugün bura? Ha, qardaşım, biz bura yığışmışıq, elə birinci səbəb budur ki, bizim ordumuzun baş qərargahı olan əzmətin sadıqımız akibətlə getməyə tələb edirik. İkincisi, şəhidlərimizə görə, yerdə qalan bu olan hadisələrə görə, millət sürüb, bu qədər hadisə olur, hələ də səfərbərlik elan olunmuyor. Nə qədər olacaq, qardaşım, bu? Millət çıxır kütüyə, polis insanlarına elə bir danışıq-danışır, elə bir hərəkət edir ki, qardaşım, uşaqlar indi bu dəqiqə mitinglə gəlirlər o tərəfə, bizi buradan bıraxmadılar. Biz 4 saatdir, 5 saatdir burada qalmışıq, biz Xırdalandan gəlmişik ayaqdan bura. Düz Xırdalandan biz bura ayaqdan gəlmişik. Allaha and olsun deyirəm ki, yəni bizə, qardaş, belə bir hakimiyyət, bizim elə problem elə hakimiyyətləndir, bizim erməniyə ehtiyacımız yoxdur. Hər bir xidmətdə olmuşsunuz siz? Olmuşam, qardaş. Mən yenidən könüllü getmək üçün gəlmişəm. Qardaş, könüllü gəlmək, mən birinci hələ səfərbərlik birinci olsun, qardaş, biz onu tələb edirik birinci ki, səfərbərlik olsun. Bizim birinci tələbimiz odur. Bu qədər hadisə baş verir, çıxıb bir dənə açıqlama verən yoxdur, dövlətdən çıxıb danışan yoxdur. Adicə çıxıb prezident heç bir şeydə general olub, bir dövlətin generalı olub, general siyasi rütbədir, sözünüz yaxşı bilirsiniz. Polis zorakılığı gördünüz mü? Mən şəxsən özüm burada 2 saat, 3 saat bundan qalaq polislərlə əlbəyəli olmasaq da tələşmə olub, polis zamanı bastı, çıxartdı burada. Biz vurmadıq polisi. Hə, vurmaq olmadı, biz də vurmadıq, amma əl attılar, bizə də əl attılar. Belə bir qarışıq bir dənə vəziyyət yaratdılar, aşağıda 10 min nəfərin üstündə 10 mindən çox polis dökülür. Yürüşlər davam etdirmək istəyirsiniz mi? Yürüşlər olacaq, nə qədər ki səfərbərlik olmuyor, biz da bir çöllərdəyik. Qardaşım, mənim bir üstünü başımı çək, mənim bir üstünü başımı çək, mən xırdalandım, mən belə gəlmişəm. Qardaşım, yəni ən azından bir balaca məsuliyyəti, bir namusu qeydiyyəti, bir çəkilişi görən kim varsa, Azərbaycanda nə qədər qardaşlar, analar, bacılar varsa, bu elə bir şeydir ki, bu
cinsiyyət, nə bilim, yaş, təvəllüd belə bir şey fərq eləmir. Millət çıxsın, millət haqqını istəsin, şəhidinin qanını istəsin. Qarabağımız 30 ildir gedir, nə qədər olacaq, nə qədər nağıl bağışacaq, qardaşım mənim. Saat var.